Bu gün gecə boyu cəbhənin müxtəlif istiqamətlərində, xüsusilə də Füzuli cəbhəsində şiddətli döyüşlər davam etdirilir. Şiddətli döyüşlərdə Cəbrayıl istiqamətində düşmənin 18-ci motoatıcı diviziyasının artilleriya rəisi Polkovnik Karen Babayan öldürülüb. Düşmənin daha 4 tankı məhv edilib. Füzulidə isə düşmənin əks hücum cəhdi dəf edilib. Ermənilərin meyitləri döyüş meydanında qalıb. Gecə saatlarında Qarabağa yola salınan erməni könüllülərinin görüntülərinin yayılmasının ardınca Azərbaycan qırıcı təyyarələri Vardenis Basirkeçər ərazisində Qarabağa getməyə çalışan könüllü əsgərlərin avtobusunu məhv edib.